Kənd Təsərrüfatı Nazirliyi bölgələrdə vahid sahədə vahid əkin layihəsini həyata keçirməyə başlayıb. Layihənin məqsədi vahid masivdə yerləşən torpaq sahələrində vahid bitkinin becərilməsini təşviq etməkdir. Kiçik torpaq sahiblərinin yanaşı ərazilərdə vahid bitki becərməyə qərar verməsi onların xərclərini azaltmaqla daha çox qazanç götürməsinə imkan verəcək. Vahid sahədə vahid əkin konsepsiyası kooperativlərə alternativ Azərbaycan modeli sayıla bilər. Bilirsiniz ki, Azərbaycanda torpaq ehtiyatları və su ehtiyatları kifayət qədər məhduddur və ölkədə aparılan torpaq islahatı zamanı bir çox, əhalinin çox məskunlaşdığı ərazilərdə insanlara çox az torpaq payı düşübdür. Elə rayonlarımız var ki, hətta 5 sotdan, 10 sotdan belə bölgələr vardı. Ölkədə fermerlərin sayı kifayət qədərdir. Torpaq mülkiyyətçilərinin ümumi sayı elektron kənd təsərrüfatı informasiya sisteminə əsasən 600 mindən çoxdur. Və bilirsiniz ki, kiçik torpaq sahələrində kənd təsərrüfatı baxımından böyük səmərə əldə etmək mümkün deyil. Və eyni zamanda bir başqa bir problem var ki, ötən illərin təcrübəsi göstərir ki, bir kənd ərazisində bölmüş torpaq sahələrində insanlar fərqli bitkilər əkirlər və bu fərqli bitkilər də təbii ki, fərqli aqrotexniki qulluq qaydaları tələb eləyir, fərqli dərmanlar tələb eləyir, fərqli texnika tələb eləyir, məhsul yığımından bağlı istər əkin, istər səpin, istər şum dövründə, istər yığım dövründə və bu baxımdan fermer, kiçik sahəsi olan fermerlər lazım olan qədər gəlir əldə edə bilmirlər. Yanaşı sahələrdə fərqli bitkilərin becərməsi su varma aqritexniki qulluq zərərvericilərə qarşı mübarizə baxımından fermerlərə çətinlik yaradır. Vahid sahədə vahid əkin layihəsi bu çətinlikləri köklü şəkildə aradan qaldırır. Nazirlik rəsmisi deyir ki, vahid massivlərdə hansı bitkinin əkilməsi əsas deyil. Vacib olan odur ki, kiçik torpaq sahibləri vahid massivlərdə vahid bitkinin əkilməsiyə bağlı razılıq əldə etsinlər. Əkin sahələrinin qarşılıqlı razılıq əsasında birləşdirilməsi və rayonun ixtisaslaşmasına uyğun bitki əkilməsi fermerləri də razı salır. Bu da 13 aylığın torpağını birləşdirdik. Elədi 13 aylığın torpağı elədi 15 hektar, hər adama 35-40 düşürdü, əvvəl dediyim kimi. Bunu əkdik biz 2020-ci ildə 40 sentner pamuk götürdük buradan. Hal-hazırda qərara gəldi ki, bu 21-ci ildə bunu artıraq biraz da artırdıq. Buranı nə dedik, 20 hektar, 16 aylığın torpağı, 20 hektar eləmişik. İnşallah bunu da əkdirmişik. Burada hal-hazırda 50 sant düşüm var. Aprel ayın 5-i, 16, 17, 15 dərəcə isti olsun, inşallah bunu səpəcəyik. Artıq Azərbaycanın 8 rayonunda fermerlər arasında vahid sahədə vahid əkin konsepsiyasına uyğun əkin aparmaq barədə razılıq əldə olunub. Həmin rayonlarda kiçik pay torpağı olan fermerlər vahid massivlərdə pambıq, taxıl, yonca, günəbaxan, kartof əkməyə qərar veriblər.